Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Ağdaşda evdən oğurluq edildi. Azyaşlara tütün məmulatları satan köşk sahibləri cərimələndi. Astarada motosiklet oğurlayan şəxs saxlanıldı. Yetkinlik yaşına çatmayan şəxs mağazadan oğurluğa cəhd etdi. Digər əməllərinin də üstü açıldı. Anasını öldürdükdən sonra meydi yandıran oğul həbs edildi. Astara rayonunda vətəndaşa məxsus olan motosiklet oğurlanıb, amma oğru çox uzağa gedə bilməyib. Astara rayonunun Şahağacı kənd sakini Orxan Rəhimov rayon polis şöbəsinə ərizə ilə müraciət edərək gecə saatlarında ona məxsus yaşayış evinin həyətindən motosikletinin oğurlandığını bildirib. Astara rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq faktını törətmiş şəxs müəyyən edilərək saxlanılıb. Araşdırmalarla onun Lənkəran şəhər sakini Vaqif Babayev olduğu müəyyənləşdirilib və oğurladığı motosiklet aşkar edilərək götürülüb. Faktla bağlı araşdırma aparılır. Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsi Nəsimi rayon Mühafizə İdarəsi əməkdaşları tərəfindən oğurluğa cəhdin qarşısı alınıb. Yetkinlik yaşına çatmayan şəxs metronun 20 yanvar stansiyasının yaxınlığında mağazadan oğurluğa cəhd edib. Xüsusi texniki vasitələrlə qorunan obyektdən mərkəzi mühafizə məntəqəsinə daxil olan həyəcan siqnalı yoxlanılan zaman oranın qapısının sındırıldığı müəyyən edilib. Polis əməkdaşları hadisə yerinə daxil olan zaman əlində kəsici alət olan bir nəfəri mağazadan oğurluq etmək istəyən zaman saxlamağa nail olublar. Ərazi üzrə Nəsimi rayon polis idarəsinin 19-cu polis şöbəsinə aparılan həmin şəxsin yetkinlik yaşına çatmayan şəxs olduğu müəyyən edilib. Ətrafında aparılan əlavə əməliyyat tədbirləri ilə onun Nəsimi rayonunda müxtəlif vaxtlarda bir avtomobildən dərzi sexi, gözəllik salonu və daha bir mağazadan pul, həmçinin mobil telefonlar oğurladığı müəyyən edilib. Qeyd edilən faktlarla bağlı araşdırmalar davam etdirilir. Ağdaşda ev əşyalarını oğurlayan şəxs saxlanılıb. Ağdaş rayon polis şöbəsinə ərizə ilə müraciət edən rayon sakini bir qadın anasına məxsus evdən 700 manat dəyərində ev əşyalarının naməlum şəxs və ya şəxslər tərəfindən oğurlandığı barədə məlumat verib. Daxil olmuş məlumat əsasında rayon polis şöbəsi əməkdaşlarının istizlərlə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törədən şəxsin Ağdaş rayon sakini 38 yaşlı Əfqan Yaqublu olduğu müəyyən edilib və o şübhəli şəxs qismində saxlanılaraq polis şöbəsinə gətirilib. Faktla bağlı cinayət işi başlanılıb, istintaq davam etdirilir. Qəbələnin Mirzəbəyli kəndində dəhşətli qətl hadisəsi baş verib, ər öz həyat yoldaşını öldürüb. Kənd sakini 33 yaşlı Cəsarət Ağalaroğlu İbrahimov ilkin ehtimallara görə qısqanclıq zəminində həyat yoldaşı Ülviyə Rasim qızı İbrahimovanın bıçaqla boğazını kəsib. Nəticədə qan itirən mərhum hadisə yerində dünyasını dəyişib. Baş vermiş hadisə ilə bağlı Ülviyə Rasim qızı İbrahimovanın ata evində oldu və mərhumun valideynləri hadisənin mülk üstündə baş verdiyini dedilər. Əvvəllər də ailədə bu cür problemlərin yaşandığını söylədilər. Mənim balamı qətilə yetiriblər. 4 nəfərdən ibarət qruplaşma. Atası, anası, qardaşı, bir də yoldaşı. Vəhşicəsinə qətilə yetiriblər balamı. Vəhşicəsinə meydi tanılmaz hala salıblar. Mənim bacımın, günahsız bacımın, gəlin bacımın qanı yerdə qalmasın. Artıq dərəcədə xahiş edirəm. Faktla bağlı Qəbələ rayon prokurorluğunda araşdırma aparılır. Sabunçu rayonunun Ardaran qəsəbəsində baş verən qətlin təfərrüatları məlum olub. Oğlun öz anasını öldürməsinə səbəb isə torpaq sahəsini satmaq istəməsi olub. Məlumata görə oğul anasından yaşadıqları torpağın 4-5 sotunu satmaq üçün razılıq istəyib. Lakin Rübabə Bağırova razı olmayıb. Bundan qəzəblənən Tahir Bağırov anasını boğaraq öldürüb. Sonra isə üstünə kerosin tökərək yandırıb. Hadisədən sonra Tahir Bağırov cinayət yerindən qaçıb. Lakin 42-ci polis bölməsinin əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvil verilib. İstintaq zamanı müəyyən olunub ki, ana və oğul arasında münaqişə olub. 50 yaşlı Nardaran sakini Tahir Bağırov 77 yaşlı anası
Rübabə Bağırovanı yaşadıkları evdə buğaraq öldürüb, daha sonra meydi yandırıb. Qadının yox olmasından qonşular narahat olublar və bu barədə polisə məlumat veriblər. Faktla bağlı cinayət işi başlanılıb. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.